evi vermirsiniz. Qaşqınqım deyirsə düşmür. Düşmürsə mənim ağdamla torpağımı verin, qaydım gedim öz vətənimə. Bəlkə orada o torpaqda 2 kilo kartof əkim dolar. Ağdam rayonundan məcburi köçkün düşmüş ailə 2-ci qrup əlilliyi olan oğlu Anar Rəhimov üçün dövlətdən ev tələb edir. Şərqiyə Rəhimovanın sözlərinə görə Şirvan şəhərində məcburi köçkünlər üçün tikilmiş evlərdən birini almaq istəsələr də aidiyyatı qurumlar bu müraciəti nəzərə almayıb. 2-ci qrup əlilliyə görə ayrılan dövlət müavinəti isə aylıq xərclərini qarşılamağa kifayət etmir. Şərqiyə Rəhimova deyir ki, övladları rahat evdə yaşamalı, məktəbə getməlidir. Kim üçün tikiblər? Mənim bu balalarım üçün deyməyiblər. Heç olmasa tikib bizə ev versin. Ev versin bu körpələrə, ev versin. Sizdən xahiş edirəm, bizi nəzərə alın. Bax, bu uşağa 2-ci qrup 130 manat eləyib prezidentimiz. 130 manat eləyib, onunla nə sağlasın 2-ci qrup əli? Buradakılar bilmirəm, məni niyə rədd eləyirlər? İki telegrama vurmuşam, o telegramaların cavabını ala bilmirəm. Ələkbər Rəhimov deyir ki, Qaşqın.com-dan onların müraciətinə cavab olaraq bildiriblər ki, oğlu Anar Rəhimov ayrı təsərrüfat olduğuna görə evlə təmin olunacaq, lakin vədə əməl olunmayıb. Qaşqın.com, mənim oğlum 2-ci qrup əlində ayrı təsərrüfatdır. 4 başda külfətdir. Dedi, sənin özünə düşməsə də oğluna düşəcək. Arxeyr ol. Ayrı təsərrüfat gələndə kompüteri belə açıb, qoyur qabama, bax bu da, kompüterdə sənin oğlun 4 baş. Ayrı təsərrüfatdır, nəcəsə mənə? Çikət, şeyə. Bax, bu da onun kağızları. Ağdamla verilən, icra başçısından verilən ayrı təsərrüfatı, peçatlı zatı. Bax. Bax, oğlum ayrı təsərrüfat, heç arda qeydiyyətdə yoxdur, heç arda. Valideynlər məsələyə diqqət yetirməyi və oğlu Anar Rəhimova ev verilməsini prezidentdən xahiş ediblər. Bu nəvələrimizi xahiş eləyirəm, qurban olum sizə, bari bunları nəzər alın, nəzər alın bunları. Heç kimimiz yoxdur, prezidentimizdən sıvayı. Prezidentimizdən sıvayı, baxın, bizə əlaç eləyin, bu körpələrə kim baxacaq? Heç olmasa orada yaşasınlar, orada məktəbə getsinlər. Xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.